Binəqədi rayonu Mircəlal 111 ünvanındayıq. Bu binanın sakinləri bildirir ki, ətrafda olan sahibsiz itlər demək olar ki, onları təngə gətirib. Sakinlərin sözlərinə görə gecə-gündüz demədən ətraf ərazidə olan itlər azyaşlı körpələrə hücum çəkirlər. Sakinlər dəfələrlə qurumlara müraciət etsələr də hələ ki, itlərin buradan yığışdırılmasına bir çarə tapılmıyor. Məktəbdən neçə uşağı işləyibdi. Biri dedilər xəstəxanada heç bilmirik. O gün anası, atası şey eləyirdi ki, gəlib bir əncam çəkən yoxdur. İtlər bizi bax bura yığıbdır. Nə uşağımız həyətə düşə bilir, nə nəvələrimiz düşə bilir, nə özümüz düşə bilir. Bu deyə gəlirlər. Obşum qorxuruq. Ələz eləyən yoxdur. Zəng eləmişik idarəyə. Deyirlər 14 gün ərzində gələcək. 14 gün də keçdi. Bir ayda keçdi. Xəbər ətər yoxdur. O gün nəvələrimin üstünə gedirdi ki, yazıq qorxusundan bağa giribdi. Setki cırmaqlayıb bağa girmək istəyirdilər uşağın dalına. İtlərin əlindən heç yerə gedə bilmirik, məktəbə gedə bilmirik, əlimizdə turba ilə gedirik, hücum edirlər üstlərimizə. O gün gecə hürürdülər, yəni bir adamı uşağa hücum etmişdilər. Ən çox səhər-səhər uşaqlar ki, məktəbə gedir. Bax, onda elə bir ki, sürü ilə gəlirlər.